Səbail rayon polis idarəsinin və əlahiddə Çevik polis alayının əməkdaşları pirotexniki vasitələrin satışının qarşısının alınması istiqamətində birgə reyd keçirib. Keçirilən reyd zamanı vətəndaşlara müxtəlif adda 2000-dən çox pirotexniki vasitə satan Bakı şəhər sakini 1966-cı il təvəllüdlü Məmmədov Etibar Surxay oğlu və Kəlbəcər sakini 1962-ci il təvəllüdlü Nəbiyev Bahadur İdris oğlu saxlanılıb. Adı pozaz bilməmişəm, neçə verim? Tanıdığınız insan almışdı da, yəqin ki, bunlar keçidəndən. Yox, pulu verməmişəm də, neçə verib də, gələ pulu nədə gələ satıydın görəyim. Bəs bilirsiniz ki, onun satışı qadağandı, hə? Onun satışı qadağandı. Yox. Saxlanılan hər iki şəxs barəsində İnzibati Xətalar Məcəlləsinin 442-ci maddəsi ilə protokol tərtib edilərək məhkəməyə göndərilib.